Bax, bax, bu bizim əhlədir. Ərşadçilin evinin qabağında durub çəkirəm, bax. Ərşadçilin evinin qabağında durub çəkirəm. Artizan üstündən durub çəkirəm, bax, bax, bax. Buralar kimindir, bax, bu zaboru yəqin ki tanıyarlar. Bax, bax, bax. Bax, bu evlər kimindir? Bilmirəm dəqiq. Ha. Bax, bax, heç nə yoxdur, bax. Ərşadçinin evinin qabanda durub çəkirəm. Bu tərəfdə Yusufçinin evləri, sonra Elşəngilin evləri, o tərəflərlə Tillər məktəbi. O belə. İndi üzü qara çaviyadır, bax, bu üzü qara çaviyadır. İçəriyə buraxmırlar, yanımızda adam var, mümkün deyil. Nə o tərəf şaxla?